Su dövranı. 1580-ci ildə günümüzdəki su dövranı məfhumunu təsvir edən ilk şəxs Bernard Palissy idi. O, suyun bulud əmələ gətirmək üçün okeanlardan necə buxarlandığını və soyumağını təsvir etdi. Buludlar qalxdıqları yerə hərəkət edir, kondensləşir və yağış şəklində yenidən yerə düşür. Daha sonra bu sular göllər və çaylar şəklində yığılır və davamlı dövrədə okeana geri dönür. Eramızdan əvvəl 7-ci əsrdə Miletli Talis inanırdı ki, okeanların səthi küləklə toplanır və yağış şəklində yerə düşür. Keçmiş zamanlarda insanlar yeraltı suyunun mənbəyini bilmirdilər. Onlar düşünürdülər ki, okeanların suyu küləyin təsiri altında qitələrin daxili tərəfinə çəkilirdi. Onlar həmçinin inanırdılar ki, su gizli keçidlə ya da böyük uçurumla geri qayıdırdı. Və bu keçid isə okeanla əlaqəli idi və Platonun zamanından bəri Tartarus adlandırılırdı. Hətta 18-ci əsrin böyük mütəfəkkiri Descartes da bu görüşə inanırdı. 19-cu əsrə qədər isə Aristotelin nəzəriyyəsi üstünlük təşkil edirdi. Bu nəzəriyyəyə görə su sərin dağ mağaralarında kondensləşir və bulaqların mənbəyi olan yeraltı göllər əmələ gətirirdi. Bu gün isə biz bilirik ki, buna yerin çatlaqlarına gedən yağış suyu məhsuldur. Su dövranı Quran-ı Kərimdə aşağıdakı ayələrdə təsvir edilmişdir. Məyər Allahın göydən yağış yağdırdığını, onu yer üzündəki bulaqlara axıtdığını, sonra onunla növbə-növ əkin yetişdirdiyini görmürsənmi? Zumər surəsi 21-ci ayə. Göydən yağmur endirib, öləndən sonra onunla torpağı diriltməsi də onun qüdrət əlamətlərindəndir. Şübhəsiz ki, bunda ağılla düşünən bir qövm üçün ibrətlər vardır. Rum surəsi 24-cü ayə. Biz göydən lazımi qədər yağmur endirdik və onu yerdə saxladıq. Biz sözsüz ki, onu aparmağa da qadirik. Müminun surəsi 18-ci ayə. Bunda heç bir şübhə yoxdur ki, Quran-ı Kərimdən başqa su dövranının belə dəqiq təsvirini verən 1400 il əvvələ aid başqa bir mətin yoxdur. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.